Bakıda taksi fəaliyyəti ilə məşğul olan Məmmədov Elçin intihara cəhd edib. Yaxınlarının dediyinə görə başqa sürücünün qəzaya səbəb olmasına baxmayaraq, sığorta şirkəti ona 5000 manat cərimə təyin edib. Bugün üzərinə benzin töküb yandıran Məmmədov Elçin hazırda 5 saylı xəstəxanada ağır vəziyyətdə qalmaqdadır. Nağaşan. Kimsən sən? Nağaşan. Kimsiniz siz? Oy. Kimsiniz? Gəldi qardaş, gəlib xəbər verdi. Bir dəqiqə kişi. Sizdən icazə almalıyam. Sizdən icazə almalıyam. Əli bir çək işini də məşğul. Burada nə baş verib? Bir də məlumat verərdiniz. İş olar, taksi sürücüsü. Aha. Hadisə yaranıb, maşını vırıblar. Maşını vırıblar, deyilənə görə. Maşının da 10.000 xərci var. O vırılan maşının 5.000'lik sığortası var. Qalanın da ki, deyiblər ki, sən ödəməlisən sürücümüzə 5.000. O 100.000'lik maşındır. 100.000'lik maşına bizim maşımızın kaskosu yoxdur. Mən də demək olsun ki, maşınımı səhər məcburam ki, qaytarım. Mən qorxuram o maşını sürməyə. Kaskosuz maşın, mənim saflası heç nəyim yoxdur ki. Bir sual da verək sizə. Bu hadisə nə vaxt, saat neçədə baş verir? Mən düz hadisə yerində olmamışam. Ancaq haradasa 12-də zadda olub, qarajımızda olub hadisə. Gətiriblər və... Qaraç harada yerləşir? Sabunçu rayonundadır, Razin yolundadır. Bakı MMC taksidir. Təqdim eləyim. Mən də bala gəlir. Burada nə baş verib? Mənim qardaşım bir maşını yanan yerdə vırırlar. Adı, suadı necə idi qardaş? Məmməd Ölçin sağ olun. Yanan yerdə vırırlar o maşını. Ondan sonra elə bir qardaşım bir qaraca müdürətə deyib ki, Fuad müəllimin adı. Yer deyib ki, mənim maşını vırırlar da sığorta gəlib, sığorta gəlib, 5000 cərmək kəsirlər ki, maşının 5000 cərməsi var. Deyib, 10.000'lik maşın xərci var, 5.000'i sənin üstə yazırım. Deyib, ay müəllim, xeyirli mənim üstə yazsın. Mən vırırlar yanan yer. Deyib, yox, sənin üstə yazırım. Deyib, ay, mənim üstə yazırım, Allah canım. Ondan sonra da böyle benzini töküb üstə yandırıb benzini. Özünə qəsir. Xəsarət çox alıb, vəziyyəti necədir indi? 50-50'yə. 50-50'yə. Bilirlər, bilirlər, dedilər. Siz məlumatınız varsa deyərdiniz. Yəni, hamısının informasiyadır ki, maşını başqası vurubdur. Ondan pul almaqdan bundan da pul. Pul almaq istəyən kimdir, onun vəsvəsi nədir, hardik? Fuaddır, kimdir, onun qarajları. Fuaddır. Qarajlarında. Sənədi də var. Siz oğlusunuz? Oğludur, bəli. Sənədi də var ki, bu vurmuş. Qaraja gedib, qaraj dedib ki, 5000 sərsində yazıb. Və onun depozadı olub, 1500 manat maşını götürmək üçün. O pul istəyib almaq. Onu da bilmirdi. Öz başına alıb başa alıb gedir də qaraja.